Mingəçevir də bir yaşlı uşağın üstünə qaynar su aşıb. Mingəçevir şəhərində valideynlərin ehtiyatsızlığı üzündən qaynar su ilə dolu qazan 2018-ci il təvəllüdlü şəhər sakini Bəkirzadə Mədinə Pərviz qızının üstünə aşıb. Qalanyusun əldə etdiyi xəbərə görə hadisə günəşli yaşayış massivində qeydə alınıb. Körpə müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. O, reanimasiya şöbəsindədir.